jurnalist həyatımda çox məcburi köşkün nənələr, babalar çəkdim. Hər birinin arzusu öz doğma elinə, obasına işğaldan azadlıqdan sonra ayaqlarını soyub, soyunub, ayaq yalın getməkdir. Bir çoxları bu günü görmədi. Cəbrayıl rayon sakinlərindən də çoxunun arzusuydu nənələrdən, babalardan ki, bu torpağa gəlsin və bu torpaqda ayaqlarını soysun. Mən onların ruhu şad olsun deyən bugün onlar adına ayaqlarımı soyunub ayaqlayalım gedəcəm və təbii ki, nənə babalarımızın ruhu şad olsun, buranı görməyən nənə babalarımızın.